Ustad Şahriyarın özünə qayıtmağını və türk dilində şeir söyləməsi pəhləvicilərin xoşuna gəlməmiş. Onlar Şahriyarı qınayıb deyirdilər, türkçə dil deyil, ləhcədir. Türkçə Moğolların Azərbaycana gətirdiyi mərzicdir. Öz dilini boşla, farsça şeir denə. Amma uyanmış Şahriyar ana dilinə aşiq idi. Bu yüzden o şovanistlərə cavab vermək üçün Türkün Dili adlı bir şiir yazmış və ilk dəfə olaraq Döktür Zəmirin evində danışqaq ustadlarına oxumuş və hamının alqışını almış. Şahriyar Türkün bəsəlini və folklorunu bu şiirdə dünyada taysız bildirir. Dəfələrlə türk kəlməsini işlətməklə dilini, kimliyini üzə çıxartmaq istəyir. Şahriyar bu şeiri ilə pəhləvicilərin təbliğatının tərsinə Azərbaycan millətinin dilini Azəri yox, bəlkə türkü bilir və söyləyir. Türkün dili tək sevgili, istəkli dil olmaz. Özcə dilə qatsan, bu əsil dil əsil olmaz. Öz şeirini farsa, ərəbə qatmasa şair, şeiri oxuyanlar, eşidənlər kəsil olmaz. Fars şairi çox sözlərini bizdən aparmış. Sabir kimi bir süfrəli şair pəxil olmaz. Türkün məsəli folkloru dünyada təkdir. Xan yorqanı kənd içrə məsəldir, mitil olmaz. Azər qoşunu qeysəri rumi əsir etmiş. Kəsra sözüdür bir belə tarix nağıl olmaz. Pişmiş kimi şeirin də gərək dadduzu olsun. Kənd əhli bilərlər ki, doşabsız xəşil olmaz. Sözlərdə cəvahir kimidir əsli bədəldən, təşxis verən olsa bu qədir zirzibil olmaz.